Yar gələr gəlməz məşhurların hərəsi bir tərəfə dağılışdı. Kimi üst tutdu ölkə xaricindəki bahalı kurortlara, kimi öz vətənimizin cənnət köşələrinə. Kameramıza tuş gələn müğənnilərdən biri Yaşar Yusuf oldu. Müğənnini isti yay günündə dəniz kənarında görüntülədi. Özü də tək yox. Həm şirin olsun, həm də ki, yaxşı olsun. Məsləhətlidir bu? Hara qarpızıdır? Sabirabad qarpızıdır. Alaq mı? Qiyməti soruşmuşam. Neçədir? 30 qəpik. Neçə kilodur bu? Bu, bu çəkər bir dənə. Maya dəyərdə verirsiniz. Maya dəyərdə. Skuter havası ilə evdən çıxan Yusubun planlarını isə Bakımızın küləyi pozub. Gəlmişdik ki, bu gün əslində skuter sürək. Bir stres ataq. Dalğadan dolayı girəmədik. Dənizin ləpələrini görüb gözü qorxan Yusub çarəni hovuzda tapır. Aslında barda o qədər soyuq deyil, amma su soyuqdur, valla açıq deyim. Amma əladır. İndi mikrofonu uzadırıq Yusubun dostum qardaşım dediyi bu cavan oğlana. De görək, müğənninin efir arxasında hansı mənfi xüsusiyyətləri var? İnsan kimi çox gözəl insandır, dost kimi çox gözəl dostdur. Təriflər göydə uçuşurdu ki, Yusuf özü söhbətə qarışır. Müğənni öz mənfi cəhətlərini özü sadalamağa başladı. Səbirsizliklərim var orada, nəyisə hərdən qərar tez verə bilirəm, dostlarım, Roma deyir ki, Yaşar bunu belə eləməsən daha yaxşı olur. Yəni, olur təbii ki. Yaşarın yol qaydalarına riayət eləmədiyi də bu cür üzə çıxdı. Maşın sürəndə telefon oynayıram, telefon zəng gəl, cavab verirəm, SMS yazıram. Həmişə Roma deyir, Yaşar, bunu qoy qırağa da, yəni Allah eləmiş nəsə olar. Qaydaları pozan müğənni ilə buradaca sağollaşıb, kameramızı çeviririk digər məşhura.